Başları bitişik olan əkizlər 14 saatlıq əməliyyatla ayrılıb. Pakistanlı Mirha və Minal 2023-cü ildə başları birləşikdə olub. Valideynlər övladları üçün yaşadıqları ölkədə müalicə tapa bilməyib. Ailə kömək üçün Türkiyəyə müraciət edib. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Ankaraya gətirilən körpələr Bilkent Şəhər Xəstəxanasında müalicə altına alınıb. Əməliyyat Londondan gələn professor doktor Ovas Celani, pediatrik beyin cərrahı, plastik rekonstruktiv və estetik cərrah tərəfindən 2 mərhələli şəkildə həyata keçirilib. 14 saat davam edən və 60 səhiyyə mütəxəssislərinin iştirak etdiyi bu əməliyyatda körpələrin bitişik olan baş bölgələrindən ayrılması uğurla başa çatıb. Hər iki xəstənin vəziyyəti çox yaxşıdır. Əllərini, qollarını işlətməyə, başlarını idarə etməyə başlayıb deyə həkimlər vurğulayıb.